Yana bağlar yana gaz ama tay brat tay brat. Herkese salam, Triginta Septim kanalındasınız ve Hogwarts Legacy seriyasına devam edirik Bakılı Sehirbazına bir yerde. Hatırladım ki oyun seriyasının sponsoru Multistore.az online oyunlar ve xidmətlər mağazası, servislər mağazası. Servislər deyəndə Discord, Spotify nəzərdə tuturam, bəlkə də Netflix, kim bilir, çox şey var. Girif sayta özünüz baxsaz, daha doğrusu səhifəyə özünüz baxsaz, məsləhətlidir. Biz isə burada Hogsmeade-ə gəldik, Hogsmeade-ə və yadıma düşdü ki, mən bu amıxın şərfini yox eləyəcəkdim, çünki mən qıcıq elədi şərf, G şərfini oxşuyur. Bunu bir dənə yığışdıraq buradan, daha samballı bir şey olsa, bu nə tərs soyundurum, fiso, qəşək. Bir də bunun eynəyini də çıxaraq, çünki oh. What the f- Bu nədir ala? Oh. Oh. Bunun nəsə upgrade slotu var və qeyri-adidir bu. Və 7 qoruma verir. Çoblə bu nədir ala? Burada paltar da qoruma verir. Hələ buna. Offense 9. Bu heç nə vermir. 4, 2, 9. Yuh. Deyən la, mən bunları hardan almışam? Papaqlardan, dayan, hələ ki Bakılı papağı saxlayırıq. Paltar, roblardan nə var? Heç nə. Bəlkə boğazı, boğaz, vso. Vso. Vso, gedax. Gedax. Deməli, keçən bölümdə, baxışa bax. Bakılı sehirbazla, ox. Gəlmişik və bizə tapşırıqlar verir. Tom sən Scrolls-u ziyarət elə, Ollivander-ı ziyarət elə. Balaca Pipinin nə bilim nəyinisə ziyarət elə. Sehirli Nip. Nip nədir ala? Onu ziyarət elə. Nəyəsə yerlər verib bizə. Ged onları hamısını ziyarət elə. Salam mülük. Kimin evidir bu? Bu nədir belə ətraf? Baxın, mən ağırdım. Mən elədim bunu. Nə tər elədim? Niyə elədim mən əsasda? Daha doğrusu bunu eləmək mənə nə verir? Revelio. O, qurumuş goblin. Nə var burada? Gör görüm. 45 qızıl. Buna da şükür, buna da şükür. Boşuna gəlmədim deməli buralara. Dəyəm, bu kişi bizə nə ayırır? Bunun qabağında pul şeyi var. Pul nə deməkdir? Bağışlayın. Mən Professor Weasley-nin sifariş elədiyi tilsim qayırmaları, Matilda'nın tələbəsi. Mən Thomas Brown'am. Buranın sahibi. Sən deməli tilsimləmə dərsin var, hə? Yox, hələ yox. Amma yaxında olacaq. Bu sehri təmiz formada öyrədir. Heç nədən nəyisə öyrətmək. Əlbəttə ki, çətinlikləri var. Amma sehir qayırma da o deməkdir, yəni. And you could soon impress even Professor Weasley. Aha, və şum yoluna davam elə və Weasley professoru da təcrübələndirəsən. Yəni bu çox ilhamlandırıcı Mr. Bənövşə şey nə idi? Mr. Karışma. Aha, ok. Aha, nəysə bizə öyrətmək istəyirdi, sonra dedi ki, yox, qoy Weasley öyrədər sənə. Gəsə, sehir qarmaya nə lazım son verək. Aha. Qəşək, qəşək. Nəsə toxum zad almağa gəlmişəm bunun yanına, eləmi? Qa baxaq görək nəyimiz var, deyir. Nəyin var amıq? Small Potion Station Script. Aha, bu, mən bununla sehirli soklar deyəcəm. Sehirli sok düzgün söz deyil. 1500 nə damıq? 1500, 500, 2000. Amıq 3, oy bula. Bunlar nədir ki, bunlar hamısı? R1, mən sata bilirəm onları. Yox, satmayacam, qoy qalsın da, niyə? Pul qazanmaq üçün satmağı məntiqli olar əsəm. Nəsə, başqa bir şey lazım olsa da gəlsin. Deməli, mən ləvazimat aldım. Hansı ki, mənə lazım olacaq mənim dərslərimdir. Və bilmirəm hələ başqa nəyə. Gedək. Bura nədir? Burada olmalıyıq, bura getməliyik ya yox. Orada
kitab görürüm uçur havada. Kridivel nə bilim nəyi ziyaret elədim. Bura getməli deyiləm göründüyü qədər. Çünki qara qaqaş mənlə danışmaq istəmir. Orada kitab uçur gözdə. Gəl bura. Amıx. O bir tərəfdə də sandıq var. Götür görüm. Hoppa papaq çapdım. Dayan ha, deyəsən bakılı papağı dəyişəcəyik. Seyirbaz papağını. Papaq. Özü ben öşəydi ona görə va. 7. Gör nə modni qaqaş olduq. Yeriyən göbələ oxşuyuruq ama yenə də arvad tursiq rəngindədir bax. Getdik. Buradan biz ara getməliyik bu arada. Hə. Xəritədə əslində işarələr var ama bura nədir? Kimin sevidir? Bağlıdır. Əslində orada açıq aydın şəkildə göstər. Aha, buranı açmaq lazımdır. Nə isə. Salam xanımlar. Bu kimdir? Aha, bu ikinci səviyyə. Ah, ah, nə? İkinci səviyyə. Bu nə dalayla hamının evinə girmək? Buyur. Döyüşə hazırlaş. Niyə? Görsünüz orada dəmirliyiblər evi. Konkretdə ki, olmaz burada girmək. Deməli, bura nədir? Pipinin şeyləri. Hop, sandıq. Bunu yəqin qaldırmaq olur. Levioso? Yox, olmur. Revelio, nə var burada məndən gizlənən? Bax, sandıq gördünüz. Burada qəşək sandıq. Ümid edirəm buna da açar istəməz. Ha? Bu nədir bax? Bu gözdür, niyə? Buna mən nə ayırmalıyam? Ha, bunu çək görün bu tərəfə. Göz mənə baxır, bax konkret bax. Levioso da işləmir, Reparos isəm bəlkə. Bəlkə sən gözünün ışığına çıxarmalıyam. Yox. Bu iş. Revelio, gözdə burada sandıq var, hə. Ümid edirəm suya düşsəm ölməyəcəm. Aa, təbii ki. Ölsəm ondan yaxşı idi sən canım. Buna hərəkət idi. Götür bunu. Qəpik. Aha! Qəşək. Götür bunu da. Bu head dog. Nəysə, dogların kəşf elədim. Buradan bura tullana bilmirəm əzik kimi. Camatın sandıqlarını yığıram da prosta. Dayan, məndə yaşıl əlcək idi elə, burada nəsə mavi əlcək götürdüm. Ya mavi idi bizdə? Mavi idi bizdə də. Prosto bunu götürsəm nə verəcək? Heç nə. Prosto. Bizdəki əlcək daha yaxşıdır. Make-up materialından da, amma yenə də. Gözdə Revelio, gördüm. Biz burada deməli, aha, ora da getməliyik, ora qapı bağlıdır. Bura xalanın almasından uğrayaq. Bu nədir? Qapı istəyirini də açmaq. Deyəm, biz incənəz getməli olduğumuz yer var idi burada, hanı? Həba bura. Amma ondan əvvəl burada işıq var. Ay, sağ ol, bu lazım idi mənə. İşıq dediyimiz alovdur, yəni. Salam, Pipin, mənə şey ver. Nə lazımdır ondan? Burada burası nəsə var gözə. Ay, sağ ol. Bu nədir? Pipinin... potion nədir, blət? Mən nə deyim buna? Okay, Google. What is portion in Turkish? A portion yox. Okay, Google. What is portion in Turkish? Какой Porsche? Portion. Portion. Potion. Бля, podium. Google. What is potion? Water sports nədir? Ay, sənin an... Mazgı elədi konkret. Mən ingilis dilim saks da, vabşım, konkret. İksir nədir, ala? İçki. Nəysə, Pipinin içkiləri. Pipinin içki stansiyasıdır. Bura, burada dayan, kişinin sandığı var. O sandığı açmaq üçün... Dayan, burada da sandıq var.
Bu qıfıl. Ha yox. O, qəşəy papaq götürdüm, amma məndəki daha qəşəngdir. Amma sən o birisi otağına nətər mən gedeyim. Bu nədir divarda? Konkret resept oxşuyur, amma o deyil, hə? Hə, Mr. Pippin, nətərsiz? Bağışlayın. O, şükür. Elə bildim Miss Lavang da gələn. Buralara gələndə isə poxpoxu qarışır. Səni bir görməmişəm buralarda, hə? Mən bura Hogsmeade ilk gəlişimdir. Zo, haqqı? Pari Pippin sənin xidmətində. Və bu, J. Pippinin içkiləridir. İçkilər bütün elementlər üçün, nə üçün? Nəysə, yazını görmürsən yəqin, o babam... Babam deyir, həmişə təkrar da söylüyor. Hə, vabşim, Weasley müəllimənin göndərdiyi tələbəsən sənə, hə? Bəyquşu göndərmişdir. Nə deyir, hə, o? Rivals, anything you can do with a wand, I've always... Yaxşı, ok. Ok, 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 ok. Qırıl, 5 qəpi verdim, danışdırdım, indi susturamıram. Yaxşı. Nəysə, bu konkret... Bu da... Aha, resept verəcək bizə. Bir dənə bu resept, bir dənə də bu resept. Burada başqa nə var? Bu nədir? Stench of Death, ölüm nəfəsi. Spider dişli, dişi mongerful, troll bogeys, trollun böyrəkləri, bundan məndə doludur onsla. Leech, ay bilə. Bu nə pis şeydir, bu məndə var onsla. Maxima portion, görünməzlik. Focus. O, o, burada hər şey var ki. Görünməzlik, edurus. Vso, məndə hamısı var. Vso, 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 hələ ki, bu lazım deyil. Ümid eləm, səni yenə görəcəm. Qırıl burdan. Tökülü, ümid eləm, görməyəcəm bir də səni. Lazımdır mənə bir də şəhərin o bir başının gəlir səndən burdan. Deyəni? Leviosa. Reparo. Heç nə yox, heç nə olmadı. Dedim, bəlkə nə bilim, burada da. Arasa basanda nəsə olanda. Yox, olmadı. Neysə, getdik. İkinci mağazanı tamamladıq. Aslında bu o tərəf. Hə, onu görürük. Hə, bildim. Bizə bir siz hara lazımdır. Xəritəyə bir dənə... Aaa, səhifə gördüm uçan orada. Gözlə, bu nədir? Bu da saç düzümü eləyə bilərəm, hə? Burada da paltar ala bilərəm. Gəlin, orada gedin. Deyəm, mən oradayım ki, hə, mən buradayım. Bura nədir? The Magic Knit. Mən bura getməliyim hələ. Amma... Akio, gəl bura. Qəşək, haradan hara çəkdim, gördünüz? Gördünüz? Çəkəndə belə çəkmək lazımdır. Burada nə var? Aha, burada deməli nəsə... O, keçi. Dayan, mən avada kedavra bilmirəm axı, keçilər nətər öldürəcəm. Öldü? Yox. Akio bilə, bura gəl. Bura gəl. Gəl buramıq. Yox, olmadı heç nə. Nəysə, dayan. Təbii ki, sandıqları aça bilmirəm. Bax, bu amıqları nə ilə açım mən? Yox, o da işləmir. Reparo da işləmir. Bəlkə arxasından gəlib açmaq lazımdır. İndi yenə kimi yoxlamamışam. Gəlin bir dəfən yoxlayaq. Haa, tökülmüşdü elə. Açdı. Ora nəsə başqa bir yanaşma lazımdır. Bizim hələ ki bilmədiyimiz yanaşma. Gözlə, sən pullarınız adı hər şeyini uğurayım, gəlinim. Görüm, uğurramalı... Oh, balqabağa bax, nifrət edirəm balqabağa. Dən yığmalı sən nəyin var, deyim? Mən sən icazəsiz yığım burdun hər şeyi. Aha, bura çıxa bilərəm, çıxa bilmirəm. Çıxa bilmirəm hələ ki, göründüyü qədər. Nəysə, gedək dayı ilə danışaq. Dayı idi, xalaydı burda. Kim idi bu?
Özür istəyirəm, mən bura Weasley xanımın sifariş elədiyi toxumlar üçün gəlmişəm. Merlin'in saqqalı. Hogwarts'da 5-ci kursdan başlamaq. Səndən kayf tutursan, hə, vəziyyətdən. Yox. Well, bravo. Not everyone has the temperament to take things as they come. Name's Timothy Teasdale, by the way. Timothy Teasdale'ım deyir, bu da mənim mağazam. Magic Nip, Magic Sehir. Sehir Nipi, Nip nə də la? Can't very well be in the thick of things if I'm hidden away inside now, can I? I suppose. In addition to seeds, I have plenty of plants. Çoxlu deyir, toxumlarım da var, bitkilərim də var. Hər şey tikir, özün əkirəm, bitirəm. Pippin də məndən alır deyir. Yaxşı, qırıl sən, Pippin də ağzına pox, sən də ağzına pox. Bu nədir? Ditini toxumları. Bəliyə, nə baxat çoluqdur. Gübrə, ala gübrə, 300 dollar, 300 qızıl nədir amıq məzələni səndən? Nə bahatçılıq də bu dünyada. No one can say I don't keep a stack shelf. Rebellion. Götür görüm. Sizdə nə bahatçılıq də. Konkret 3-4 dənə uğraş var monopoliya qurub. İndi od qiymətinə qoyur hər şeyi. Bu nədir? Hoxun başı. Gedib bir dənə ora. Bizə çoxlu xəritədə ulduzlar qoyub, amma... Hop. Ev sürətli şəkildə uçmaq olmur. Hogsmeade, mən gəlirəm. Amma Hogsmeade desən, nə saxlayırsan ki? Oh! Bu nədir? Bu dayan, bu nədir belə? Dayan, niyə? Dayan! Mən bunu ağırım. Oyun konkret göstərir, vermir də. Yəni, 3 bölümdür ki, oyun göstərir, vermir. Sən öl. Konkret oyun 3 bölümdür ki, göstərir, vermir. Yəni, hər şeydən göstərir, amma heç nəyə də vermir. Salam ələk. Bu, pivəd işləyin. Bu nədir bə? Və? Bin də işdim. Aha, bu nədir? Bu nədir? Mounted Hogshead. Hə, okey. Baş. Başını kəşf elədin deyir. Biraz da qozdan götür, biraz da bundan iç. Şu. Gedə bilərik. Düzdür mü? İndi bir dənə mən baxmaq istəyirəm. Xəritədə ulduz yox oldu ya yox? Yox, ulduz yox olmadı xəritədən. Amma azından o Livandarın yanına gedək. Bizə bizim çöpümüzü versin. Bir dənə dalma yeyə. Yeyə gedirik də yəni. Yeyə, talya talya. Bunu da götürürüm. Qəşək. Aha, orada şəkil görürəm. Şəkil dediyim. Bilirsiniz nədir o? Bilmirsiniz hələ ki, deməmişəm çünki nədir. O, Hogwarts-dakı güzgülərdən biridir. Boş şəkillərdən biri, bax görürsünüz. Keş görüm bura, ha. Hə, yaxşı. Yo, yo, bu bundan belə idi. Lumos. Bu nədir? Aha, portun yanı. Bildim aradı. Portun yanı birisi saraydı. Hədi, çəksənə mi onu, ha? Portun yanından bura gəlməli. Hə, meyvə şeyinin dükanının yanına. Port buradadır. Porta keçid buradan var yaxın. Bax, buradır şəkildə. Şəkildəki yer buradır. Ha, pis o, gördüm. Lumos, gəl bura görüm. Tak, bunu buraya aparmalıyıq elə. Ümid eləyirəm. Amma yox, hoppananda şey olmur, heç nə olmur. Bunu buradan belə eləyək. Həh, al. Qoydum yerinə. Öpürəm. 7-ci səviyyə oldum. Qəşək. Gəl bura.
Aha. It seems all roads lead to Hogsmeade. Da yani deyir, bəzən elə görünür ki, hər şey Hogsmeade aparır. Gözlə bütün yollar Roma'ya aparır, hə, amıq. Dayan, bunu götürdüm. İbnə müəllim açıqısı. Sonra bu nədir? Bu papaq. Oh, xala xələti. Bu вообще çinmək papağı. Krister. Bu qəşək görünür amma ha. Neyse onu götürəcəyik hələ. Hələ nə keçdi? Nə ki tamamlamışıq? Heç cənə. Zonko şef pranker nəmlə. Buralara gedə bilmirik. Buralar bizə bağlayıblar. Zato. Alivandırın deyəsən bu da. Aa, Alivandırın şeyi. Burası bir dənə sual. Alivandırın dükkanı buradaydı ki oyunda. Mən xatırlamıram çünki. Hə, başlayan kimi oğurluq elə. Hə. Revelio. Gözlə görüm burada nə var. Aha, nə? Harda? Ha? Harda? Harda? Hə, bir şey gördüm çöldə. Götürdüm. Alivandırın çöp mağazası. Okey. Hə, Alivandır amıq. Gəl düş görüm aşağı. Konkret turistik materialdır. Gerbald Alivandır. Aa, bu sənsən. Bir dəqiqə gözlə. Hə. Salam əfəndim. Mən axtarıram. Hə, yeni çubuq. Hə, vaxtıdır. Vaxtıdır. 5 illik tələbə deyilsən 5-ci kurs olan. Əlbəttə ki sənsən. Gerbald Alivandırdı mənim adım. Alivandırlar haqqında eşitmişsən yəqin ki. Dünyada ən yaxşı çöp düzəldənlər, ən yaxşı çöplədənlər. Sən görməyə şadam. Gəl indi məndən. Gədək sənin üçün mükəmməl çöp tapaq. Bu Alivandırlar Harry Potter'da da var idi. Ən yaxşı çöplədənlər deyən, çöp düzəldənlər. Hə, bəli, yes, dom. Dom, şibidibi dom. Al bunu yoxla gör. O bəm, obba, nə qışa çöpdə? Hə, bir dənə swish elə, swish. Hə? Nə pis? Bir də. Dava, bir dənə əsl swish elə. Al, elədim swish. İndi götünə gələcək o havada. Aa, mən tanıdım. Söz istəmədi sən. Aa, heç uyğun deyəsən, elə deyil. Ruçka vəzi qulağını çöp soxu, bax. Gözü sadıqda da bir şey. Aa. A rare wood, 13¾ inches, dragon heart string. Nə, əcdaha ürəyi zat zırt. Gəl bir dənə bunu yoxla. Bu nə dala? Oh, nə oldu dala? Aman tanrım. Qayıt amıq. Nə oldu, Alivandır, Alivandır deyirdin, nə oldu? Əslində bunların ənənəsidir. Bir dəfən, iki dəfən səhv çubuğu verilir, sonra üçüncüdə, dördüncüdə yaxşı. Harry Potter'da deyilədi, xatırlayırsınız, ora göndərmə deyəyim. Görsünüz, orada bir dənə çubuq mənə gözləyir. Çək görün bana. Adı da yox, bir şey də yox, məncə budur. Təbii ki, Warner Bros. Saytında qazandığım çubuq budur, deyəsən. Hə, ala, götür onu. Göstərmirlər mənə çubuğu, bax, görsünüz. Deyəcək ki, bax! Xiyarsan sən, bu nə dala? Bu zıba çıtqadır ki. Soft spiral, keeper, phoenix şey, phoenixin lələyi, bir ədcər ezinliyi, 13 santı, inç. Keeper. Ha, bu hədə Warner Bros. Saytında mənə uyğun yığılan şeylərdir. Parametrlər. Baxın, indi buna bax. İndi buna bax. Oh. Ha, görsən, rəngin zadı dəyişə bilirəm. Formasını dəyişə bilirəm. Bu yox, bu da yox. Uy da, buna qəşək görünür.
Junior Dark Brown. Bu şeyin sabığını oxşuyor, da bilirsin. How intriguing. Nə, mən bu çubuq xoşuma gəldi. Amma. Fikir verin, bu da çox qəşəng görünür. Curious indeed. Bu da belə pisdir, ölün o birisiz zubatis, əyri zubatiskoya oxşuyur. Ayda, seçim qarşısında qalmışam. Ya, ba, bunu istəyirəm seçmək. Ba, bunu. Klasik qara. Ya da ki, ba, bu natural. Amma boz. Gəlim dənə qalsın hələ ki, bu. Wood Keeper. Nə verəcə bilmirəm mənə, prosto səs vermək uyğun. Unicorn qılı, at qılı istəmirəm, Phoenix dərisi. Phoenix dərisi nədir o, Phoenix'in lələyi. Range Magic, məsafə, Phoenix nədir? Davamlı şəkildə. Güclü sehir, davay bilək. A dragon heartstring wand is most powerful and learns quickly. Şo bu. Nəticədə bu, ha? Nə bilim. Mən qara çöp istəyirəm. How intriguing. Mən qara çöp istəyirəm. Klassik. Davay al bunu. What do you think? Ha, nə düşünürsən? Çox zordur. Özüm seçmişəm. Mənlə danışır çöpücü. Mən gəlmişəm bu dünyanın amıq. Another wand, another beginning of a bright and magical future. Baba parlaq gələcəksən, bilirsən mən bu çöplərdən nə qıracağam. Havadakı davra sağa, havadakı davra sola. Necə düşün, hiss elədin, zor. Fərqli, mən bir növbəli bir mənə çəkən bir şey hiss elədim. Uyğunluq. Sizin əlaqəniz çox güclüdür. Düzgün çubuq səndən öyrənəcək, sən də ondan. Cəhd yoxlamağa deyir, çox maraqlıyam. Əsas odur ki, çaşıb götünə soxma kimisə. Sonra onu yumaq var. Daha güclü olacaq deyir, get-gedə, lapsırt-pırt. That sounds wonderful, Mr. Ollivander. I'll let you get to it. Do come and see me again, if ever I can be of further assistance. Well, that's everything. Gedim Sebastian tapım. Sebastian ağzına pox, gözlə bir Sebastian elə gözləyər. Dayan. Mən xəritədə nə qədər şey var, kəşf eləməmişəm. Deməli, mən buradayam, hə? Mən bir dənə bu papaq dalınca gəl, mən buradayam, yox. Sprint Witches, nəysə, bura gedək görək, bura nədir? Revelio. Aha, bağlıdır bura. Deyir amıq, get sonra gələrsən. Ah, gözlə. 19 qəpik, buna da şükür. Deyəm, bunu bildim onda. Bura bizi buraxmır. Bura bizi buraxmırsa, bura nədir bəs? 3 broomstick. Broomstick nədir la? Deyəsən, biz ora getməliyəm. Yox, Sebastian bu tərəflərdədir ardasa. Broomstick 3 süpürgə deməkdir. Salam əleyküm. Salam əleyküm. Deyəsən burada iç keçirdi ya. Burada şey görürəm. Nədir onun adı? Şəkil. Şəkilsiz şəkil, ramka. Hə, götürdüm. Nəysə, burdadır deyir. Fire, whisky ilə nəminə burdadır. Qoz bləpə, ləbləbi, nəmin şirniyyat. Mən bura şey içməyə gəlmişəm. Bunun zibilin adı nədir? Yağlı pivə, slivişni pivə. Hanı burada slivişni pivə? Yoxdur, hələ ki içmək olmur. Heyf. Mən yağlı pivə içməyə gəlmişdim, bu da yoxdur. Oturmağa da icazə vermir. Xala! Xala da içməyə icazə vermir. Ona görə piraşkilərlə yeyək. Belə çıxır ki, bura hələ kimlənsə gələcək içməyə. Çünki mən internetdə təsadüfən videolarda görmüşdüm, gəlib içirlər. Tak, burada gəzdim, burada olmuşam. Toms və Scroll. Toms və Scroll lazımdır, ora olmamışam. Qışa mahnı gedir, əyləncəli.
Salam Məlik, sən amıqla mən danışmışam. Aa, Tom sənsən? Bey, diqqətlə qulaq asmamışam, onda bağışla, Tom buymuş. Bu amıqla olmuşam, mən görüşmüşəm. Zonkos, mırtlaşmaq mağazası. Zarafat mağazası. Yəqin orada kinodakı şey söhbətlər var. O, baquş. Nə bir şey baquş? Mənim baquşum yoxdur. O, bu mağaza var idi Harry Potter'da. Weasley qardaşları idarə edir deyəsən. Ya da ki, başqa mağazaydı. Girək görə nə var. Hə, nə oldu? Şöyle bu. Reveliyor bile. Aha, burada hamısını eləyə bilərəm, yoxlaya bilərəm. Hə, yaxşı. Hop. Burada nə var? O, öz-özünə bağlanır. Nə zordur. Aha, burada nəsə var. Bu nədir? Qurbağa sabını. Nə edirəm qurbağa sabını? Buranı bildim. Bu mərtəbədə başqa nə var? Burada heç nə. Gedə bilən ikinci mərtəbəyə. Orada kəpənə uçur, görsüz uzaqda. Daha doğrusu səhifə. Tempest in bottle, bat kutuda nəmnə. Bu nədir? Oha! Osuruq knopkası. Bu nədir? Hoppa! Revelio. Nə var burada başqa? Heç nə. Təzələmədi. Oh, təzələndi. Qoy bir də yoxlayım, görmə, yeni şey çıxır. Özümə banka gəyirdi, nə möhtəşəm. Gün... Deməli, söhbət bilirsiniz nədir? Mən orada yazın üstünü oxudum. Deyir ki, içində sürprizdir. Baxın, bunun üçün nəsə var. Hop. Gözləyin, görüm. Neçə dəfədən sonra təkrar. O, burada nəsə var. Gət görüm, bu nədir? Bombalar. Ve görüm, bundan nə çıxacaq. Yox, elə 3-cə də nəymiş. Nəsə, 3 də bəsdir. Yəni, məncə 3 yaxşıdır. Apalar 3-dən deyil. Burada elə bil, mən nəsə gördüm, amma toçqaymış sən nə deyimə. Heç nə, getdik. Burada da baxdıq. Buradan götürdüyümü deyiləm səhifələrin hamısını. Burada başqa nə var? Heç nə. Getdik. Sağ ol, brad. Sənin oyuncaqlarından biraz işlətdim. Sonra, burada budur. Bura mənə maraqlıdır, mənə nə verəcək? Dayan, orada səhifə var. Gəl bura görüm. Sən də gəl bura. Təsadüfən gördüm, bəxtim gətirdi. Deməli, bu nədir burada? 10 qızıl. Buna da şükür. Buna da şükür, buna da şükür. Başqa. Aha, burada səhifə var. Revelio. Götür bunu. Su quyusu. Oy bülə, nə maraqlı şeydir, su quyusu. Bir şey daha maraqlıdır. Su quyusundan. Bu nədir? Wow. Ayalı saramıq. İşdiz o nə səsdə ala, bir şey elə səs çıxarır. Əslində çıxarır. Normal bir şey çıxarmamalıdır bu səsi. Hop, azca Assassin's Creed. Amma azca, çox yox. Buralarda heç nə yoxdur, burada heç. Mənə elə gəlir ki, fəsiyyata ki, o bərbərdir. Bərbər işarəsi görürəm çünki. İçəridə nə var? Az danış. O. Geyinilmiş Quidditch forması. Dayan, ya, Kaliopa nəmnə. Salam. O, xoş gəlmişsən. Gir içəri, gir içərdəyəm. Aha, ok. Nəysə, bu şeydir. Dəyişliyin ya da yox. Pulsuz olsa dəyişərik. Ay bilə, pulla da. Hansı xidmətləri təklif edirsiniz? Deməli, saçımızı dəyişə bilərik, ya? Dayan, hələ də trans olma fikri var ağlımda.
Bla, bu ne de? Nəhlət şeytana. Bu vəb şey yapana oxşayıram bununla bu. Yox. Yox, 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 dəyişməyəcəm. Dəyişməyəcəm. Sadəcə olaraq mənə maraqlı idi ki, burada deyən nəsə var elə bir. Yox. Küpürlədir, heç saydan. Yox, burada heç nə yoxdur. Mən dedim, bəlkə səhifə zadı var. O da yox imiş. Qobidən buranı da yoxlayım. Yox imiş. Burada bir dənə görürəm ki, paket pul var içərdə. Bunu mən nətə görmədim. Gözə sən pulunu doğrayım. Şo getdi. 2 qəpikdən ötürü mən əziyyət çəkdim də qayıtdım o boyda yola. Dəyməzdi. Dayan. Sonra Revelio ilə görüm başqa nə var buralarda. Tak, orada nə ilə soyunur? Orada nəsə rəngli toyuq var. Gəl bura görüm. Sonra rəngli toyuq uzat. Nə olub? Kömək lazımdır. Dayan, o quşu niyə çıxar? O. Miss Peck from Bruden Peck said a customer lost a deer call around here. I know we're not supposed to go down there. I just thought. Bu görsüz məni görür. Mən bu sandıqları necə götürüm? Only she said I might earn a reward. Yəni bilmirəm. A, vəsio, bura gəlmək olmur. Başa düşdüm. Bura yenə nə vaxtsa qayıtmalıyam. Gəl bura. Bu nədir orada balaca ev? Nə bir şeydir? Şeytan deyir o tərəfə get. Burası bilmirəm nədir. Aha, bura da bağlıdır. Hər yer bağlıdır. Buradandır. Gəl bura. Sonra. Bütün kitabı yığdıq ki day biz. İlk 3 bölümə. Bir dənə ora gedək görə mənə çox maraqlıdır. O nədir orada? Tərk edilmiş balaca yuva oxşuyur. Mahnı da qutardı. Ooo. Bura nədir belə? Does it get any more cozy than Hogsmeade? Bura kiminsə evidir, ona görə başlayaq oğurluq eləməyə. Bu bir. Bu kitab zaten izləyə görmürəm. Bu nədir? Gel görüm. Beatrice Green. Beatrice Yaşıl. Sən kimsən az? Oy bülə, nə yoxşusun, nəsən? Qoy sandığını uğrayım. Şişo, sandığını uğradım. Dən, indi mən təzə paltar götürdüm. Gözlə, gözlə, gözlə. Mən hər dəfə bura gedənə qədər nə isə. Tak, burada bizə nə verir bu? Oo, qoruma verir 10. Qoruma verir deyə lap geycəsinə görünsə belə. Oh, bu daha qəşəngdir. Bu 0, bu 14 verir. Biz əməli başlı qorumuşuq ki, bu nədir? Geyinilmiş forma. Əşi, moda zad önəmli deyil. Hələ ki, belə qaraçıya oxşayaq, qaraçı kimi geyinək. Çünki qəşəng şeylər veririm. Bonuslar. Salam mələk. Hello. Salam. Oh, salam. Bağışla, mən biraz xıyaram. Aha, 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 aha. Mən Beatrice-əm deyir, mən əkin əkirəm, arada özüm nəsə əkdiyimdən çəkirəm. Bu ona görə bu vitdəyəm. Satdığa nəyin var? Pulsuz nə versən? Vay bülə, mandrago, mandrik toxumu. 800, ay budur ba mandrik. Yuvasından çıxanda belə elə. O səs çıxaran var idi kinoda. Dayan, bu nəsə deyirdi, kimisə orada ölüb eləyib. Hə, yaxşı, ok. Gördünüz, burada bu var. Sonra, nə var başqa? Şok, aa, bu, bu. Fotego yox, gözlə, Lumos. Aha, bu tüstü yanan yerdir, dayan, mən buranı bilirəm. Mən buranı bilirəm, bir siz hardan bilirəm. İndi görəsiz sardan, çünki yanından keçdiyindir. Bax, qara tüstü, qara tüstü, qara tüstü, qara tüstü. Harada da o qara tüstü? Bax, buralarda bir yerdir. Bax, gördünüz. Gəl bura. Qara tüstü buradadır, bunun arxasında. Ooo, Quidditch sahəsi. Baxın, bura harasa buradır və gördünüz. Lumos. Lumos.
Getdi. Oradakı sandığı da aça bilmirik hələ ki. Hogsmeade, here I come. Hogsmeade, mən gəlirəm deyir. Amma nə gəlsən, hara gəlsən, gəlmə. Not so fast. You need to tread carefully in here. Venomous tentacula. Bu da belə. Vəbşəm, səhifə yığmaqdan ötürü eləyirəm də bütün bunları hamısını. Bir dənə də şəhərin içində var belə şey, bu güzgüdən. Güzgü deməyək, şəkildən. Mən gözdə bayaqki yerə baxım, mənə çox maraqlı gəldi. Gözlü sandıqlar çoxdur, belə çıxır ki, mən bura təzdən girməliyəm, qayıtmalıyəm. Bura nə qışı ağacdır orada. Ya, yaxşı, Sebastian ölsün, gəlirəm. Nə pis də, Sebastiansız qaldıq, Yaxşı. Heç nə yoxdur orada, yox. Gedirəm, yaxşı, Sebastian yanına gedirəm. Mənə qıcıq eləyir əslində o. Sebastianı tərk edirsən yazısı. Deyən orada şəkil işə gördüm. Son səhifə, gəl bura. Neçə səhifə oldu? Nəsə naliyyət qazandı mənə yenə. Nə verdilər sən canım? Dayan, xəritəni səhv saldım. Hə, ver görüm. Hə, qoca arvat xalatı, ver yaxşı, yox, ona da şükür. Burası verdiklerini mənə hara düşür, o hara, görmürəm ondan heç birini. Ora kiminsə evi deyir, orada nəsə var yoxsa? Aha, var, elə şey mi olur? Amma saçın bu var. Bu nədir, tərk edilmiş mağaza. Bu nəmnə mağaza nə vaxtı nəsə zırt pırt. Girə bilərəm, bəli, girə bilərəm. Aha, qəşək köyünə götürdüm. Burada arxada nəsə var. Çanta, asilium, dəlixana maskası. Burada bu nə gəzir? Hə, çox maraqlıdır. 17-13. Qəşək! Nə qəşək görünür, hala Azkabandan qaçmış oxşuyam mən. Düzdür, papaq nə seriyozdur? Hoppa, bunu geyinmək üçün mən olmalıyam 9-cu səviyyə, amma 8 əmələk, hə? Yəni, çə? Qəşək söhbət daha deyimsə. Papaq. 9-7. Bu, belə eləyək. Çəyə oxşuyur, yəni Mortal Kombat-dakı döyüşçülərdən birinə. Lumos, haradadır bura? Ay, bura haradır, mən haradan bilim bura haradır. Taxtalar və divar kimi yer. Taxtalar və divar kimi yer, yaxşı. Yaxşı, dayan, bu bizim oyuncu biraz qarın ağrısına düşdü. Taxtalar və divar kimi yer. Divar kimi yer burada taxtanı da gördüm, vəsə. Elə də uzun yer deyilmiş. Elə də uzun tapmaca deyilmiş. Burası bu niyə getmədi? Gəl, az. Aha, deməli çıxandı çubuq əlindən yerə düşür, ona görə də şey eləyir, sıfırlanır. Başa düşdü. Qəşək! Əla, tamamladım neysə. 80 xal, 9-cu səviyyə oldum. Yox, çut çatmır. Nə qaldı burada başqa? Heç nə, getdik. Uzatı maskayı tapdıq qəşək. Məncə kəşf elədiyi bəsdir, ha, qəbir sandıq. Gidə qəbir sandıq da kəşf edək. Kəşf elədiyi bəsdir məncə. Yavaş-yavaş tərpənə bilərik, hə? Sebastian yanına. Bura elə ki, girmək olmur, amma çox qəşən şəkildə deyir ki, get. 13. Sandıqlar var. Yəqin gözlü sandıqdır oradakı. Buradakı heç. Revelio. Bak gördünüz, amıqdır o sandıq. Mən onu necəsə 100% Crucio ilə zadam. Crucio eləyirsən, o da gözə çıxır. Bu dəqiqə süpürgəm olsaydı, çox baba tutsurduq ya. Öz aramızda. Deməli, dayan. Bura nədir, orada nəsə uçurdu. Hə, o bayquşdu. Uzaqda nəsə görürəm uçan. Dayan, burada olduq, papaq. Papaqçı da olmamışıq. Gedə bir dənə papaqçı da, papaqçının yanındadır şey. O
O Sebastian. Bura nədir bəs? Burada olmamışıq deyəsən. Ya olmuşuq? Mən necə qaçdım söhbətə. Dax, gedək. Burada dayan. Bir dənə baxaq görə hardasa kağız uçmur ki yenə. Kəpənəklərdir. Bir də ikinci dəfə gəlməyək də kağız axtarmağa. Gəlmişkən hamısını yığaq. Dayan, sən gözləmək, sən gözlə. Mən papaqçının yanına gedim hələ. Əgər verəcəksə mənə girişi. Verdi. O. Bax, bax, amıq, göz amıq. Bax, bir də buna baxın. Nəsə çırt... Ah, gözdə nəsə çırt edir ardasa. Məsələn, burada. Durbin, məsəl üçün. Aha, səviyyəm artdı, qəşək. Çaşqıdan götür, çayını iç. Bir dənə də bunu qoş, bunu nə əlaqələndir. Hə, deytəc yoxdur, deytəc yoxdur, başa imin. Dayan, gözdə orada nəsə var. Gözdə onu uğurayım sonra. Aha. Sum, şey, paltar. Gözdə görüm, nəyin var sənin. Amma səndən, dayan, onu baxmamışdan əvvəl bir dənə gedək. Bə, görsünüz, baba, mən tez-tez keçmək istəyirəm. Mənə imkan vermir oyun tez-tez keçəm. O yaxşı söhbət deyil. Babu. Hoppa. Babat xələt daha deymişsə. Düzdür, bununla uyğunlaşmır. Bununla bu daha uyğun olar. Ama məcbur bunu qoyuruq hələ ki, çünki bu daha güclüdür. Hə. Gözdə, danışmalıyam bundan. Hə, niyə danışamıram mən səndən? Başa düşmə, mən kifayət qədər samballı deyiləm, sən mənə danışmısan. Ya somkandan nəsə uğurladım deyil edirsən. Ay, görürsünüz nəsə çırt edir, amma hiss eləmirəm harada. Aaa, bət, gördünüz burada. Gladius manikeni. Gözdə. Hələ səbir ol, hələ səbir ol. Burada gəzdik, burada nəsə var. Hogsmeade Square. Və səhifə. Bu nədir belə? Nə var burada? Aha, gördüm. Pişiklər. Ay, ya Allah. Ay, ya Allah. Düzdür, dəli yoxşuyuram maska ilə, papaqla, bu ümumiyyətlə pişir, hər şeylə. Aha, pişiklər haqqında nəsə var idi orada, oxumadım amma. Belə çıxır ki, bu oyunda itə tök qədər bir şey var. Cümləyə bax, itə tök qədər bir şey var. Dax, burada deməli bir dənə bu. Bu bir. Burada başqa nə var? Nəsə yenə çırt eləyir. Bax, orada sandıq var, amma o, bura niyə duman oldu? Sonra, bura nədir? Bura nəsə yandırıb tökə bilərəm, yox. Bura nədir belə? Qəşək. Hə, yaxşı, ok. Orada şəkiləm, aha, bu gözlü sandıqlar mənə mazq eləyir konkret. Aha, bunlara hələ deməli qayıtmalıyıq nə vaxtsa gözlü sandıqlara. Burada nə var? Hə, daş atmaqdır, ha, yaxşı. Evlərin heç birinə girə bilmirəm, orada qabaqda nəsə var. Bura var məsəl üçün, bura nədir? Burada olmamışıq elə bilə, hə? Hə, olmamışıq, gedək görək. Burada deyil, vəhşi varlıqlar üçündür. Dax, vəhşi varlıqlar mağazası. Amma bağlıdır hələ də, yaxşı, başa düşdüm. Oyun mədəni şəkilli qırıl deyir. Gəlin, biraz qabağa gedək, oradan dümdüz. Dönək, hə, heç xəritədən istifadə eləməyə, o soldakı evə baxaq. Mən sadəcə bilmək istəyirəm ki, burada hərdə nə var? Honeydukes.
Aç görüm bunu. Okey. Yüce loot görürüm. Bu nədir? Konfet verəcək mənə. Vəliyə. Şo konfet. Aa, konfet mağazası. Konfet qustalı kişidən yaxşı. İştahım qaçdı. 19 qəpik. Biraz bundan uğurra. Konkret icazəsiz zatsız basıb yeyir prosta. Rebellion. Bu dadı dəyişən konfetlər deyil. Nə oldu ha? Nə oldu ha mənə? Bindi ləzzət elədi. Dayı sənin konfetlərindən burada döşürəm də problem yoxdur ki. Sonra başqa nə var burada? Şəkər pambığı zavodu. Oha. Bля, ştahım qaçdı. Nə eybəzə şeydir bu? Rebellion. Bundan da ver görüm bu nədir? Oh! Əjdaha nəfəsi budur ba, yoxsa mollarda 4 manata 5 manata satılan fuflo. Şeydən doldururlar, nə də onu azotdan doldururlar. Azotdu nədir? Partlayan bombonlar. Bom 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 bom. A, pul var imiş burada. Bombondan yemək olmur. A, bombondan vermir çünki çalatımız dağılır. Aha, bura bağlıdır. Bura təbii ki bağlıdır. Ki septdən bir də başqa vaxt gələrsəm peçenikdən. Ay, ürəyim peçenik işlədi. İşlədi. Pisiyonda belə baxanda hə. Bura getmək bağlıdır qapı. Bundan uğraya bilərəm. Basıb yiyirəm hər şey icazəsiz. Getdik. O buranı da baxdıq. Başqa ara qaldı. Sol başdakı yer qaldı. Burada olduq da o şey. Nəysə gedək Sebastian yanına. Hanı Sebastian? Amıq Sebastian bir daha bizi gözləməkdən bezdi. Ha, kiçik fasilə vermişdim. Ha, Sebastian, getdik. Mən bütün şeyşüylərim yerimdədir artıq rəsmi olaraq. Ha, zor. Sən istədiyini tapdın bacın üçün. Ha. İndi təxmin edirəm ki, hər şey zordur. Görün, nə eləyə bilərik başqa? Bu, o nədir? Amıq troll. Gözlərinin içinə baxın, qırmızı. Zirehinə baxın bunun. Şeydəki o goblinlərdəki zireh oxşuyur. Özü də qara da interesli niyə? Bombarda. Binalardan qırağa çəkin onu, dağıtmasın heç aranı. Bula, o nədir la? Bir dənə stadı da. Aha, üçə gecdi. Binanın birini dağıtdılar. Aha, ha, yox. Ha. Allah, bu əlimi pultdan çəkmişdim bir anlıq. Aha, bu xiyarla dağıtdım. Aha. Avada kedavra yoxdur indi burada. Heyf yoxdur, yoxsa bir dənə avada kedavra edərdim indi. Dark Souls-dur bildiyim. Amma biraz kömək edir, fikir versiniz. O, o neydi ala? Ox. 1, 2, 3, 4. Leviosa. 1, 2. Ay, dayan ağzın içine girmə. Lan zirehli troll. Heçsinə oğlum qoydum zirehli trollun, gördünüz mü? R1 R1 qədim sehri oyad. Oh, ala. Uy bilə, nə qardım ala. İnham deyəcəksən, nə qardım.
control. İkinci troll. Did you two take on a fully grown troll? Məhvələdiniz bir dənə trollu ikiniz bir yerdə. Tək. Elə təxmin edirəm. Biraz aslında qəribədə amma Merlin'in saqqalı sən özündəsən. Yaxşısan? Hə, biz buradayıq. Kömək eləməyə gəlmişdik. Nerve like that. The makings of an aura, if you ask me. Aha, okay, if you are unharmed, perhaps you wouldn't mind helping me put a few things back to where they were. Bir iki dənə şeydə kömək elə də yerinə qoyaq. Əlbəttə, officer. Singer, officer Singer. Və sağ ol. Bir daha. Bir dənə fikir... Oy. Bir dənə fikir verin. Çox epikdir də. Yəni, bomjuq konkret birliyin hamam xələtində. Nə bilim, şərflə, zadla, papaqla, maska ilə. Yəni, heç kim bu sualı izinə vermir ki, what the fuck da, yəni, bu nədir belə? Amma çox epik idi, gördünüz, qədim sehir. Bu nədir? Lumos, Reparo, Wingardium Leviosa. Aa, Leviosa başqadır, Wingardium Leviosa başqadır. Levioso. Aresto momentum dondurur. Glacius dondurur. Bu transformasiyadır bu. O adamı nəyə istəsəm çevirə bilərəm. Poxa çevirə bilərəm adamı. Bu nədir? Flipendo. Pox kimi fırlayır. Bu nədir? Descendo aşağı salmaqdır məlum məsələ. Depulso. Oy, bu nədir? Actio, Accio. Confringo. Defindo. Expelliarmus. Çöpün əlindən almaqdır bu ya da ki silahını. Bombarda bu ayaqçından. Incendio yandırmaq. Zor söhbətdir. Bu nədir? Disillusionment. Aa, görünməzdik. Bu qəşək. Bu nədir? Conjuring spell. Transfigurasiya. Yerini dəyişmək üçün. A. Başa düşdüm. Altda yerini dəyişmək. Hoppa, nə qəşə söhbətdir. Bu nədir? Ivanesco. Avada Kedavra. Enemə rəqibləri sıraz öldürür. Qadağan olmuş tilsimlərdən biri. Crucio. Aha, lənət deyir, babat can aparır. Bu nədir? Imperio. Məcbur elətdirəm ki, bir-birinə qarşıdalaşsın, hə? Düzdür mü? Hə. Oha. Bu nədir? Bu heç, bunu bildim. Qədim sehir. Bu nədir? Hə, bu stupefied, standart. Nəysə, davay. Reparo. Yaxşı ki, deyə çox iş şey eləmədilər. Dağıtmadılar. Day, hər yer dağıtdılar, tövdülər. Çox dağıtmadılar nədir? Fikir verdiniz. Ay, biz nə cool seyirbazıq, hə, buna bax. Ləzzət elədi mənə. Bir dənə hərəkətə baxın. Hop, hop. Uşaq vaxtı belə eləyirdim, əlimə çöp alırdım. Uşaq vaxtı Harry Potter'ın filminə baxıb, həqiqədən gəlirdim, sonra belə əlimə hansısa çöp alırdım. Əslində, indi də eləyirəm. Haradasa uzun çöp görən kimi avadakı davra qışqırıram, heyvan kimi. Oyuncaq mağazalarında, nə bilim, orada, burada, marketlərdə, harada oldu. Bu nədir burada? Başa düşmədim. Başa düşmədim. Mənim əşya slotlarım doludur deyir. Bu. Doluymuş ki, həqiqətən. Lazımsız şeylər satmalıyam belə çıxır. Məhv eləyə bilərəm lazımsız şeyləri. Məsəl üçün, bax. Məhv elədim, 30 qızılımdan oldum, amma yenə qobidən yoxladım da, görün bunda nə çıxır. Aha, şarf. Yəni, mən bu əşyaları arası aparıb qoya bilmərəm ki, sonra işlədiyim. Ooo. Nəcə bunu tək başına eləyə bildim?
Ha, bura girmək olmur. Bir dənə nəsə qalıb, harada? Oh, bu nədir? Nəysə, buranı bildiyim, bunu götürməmişdim. Diana, sonuncusu ara qaldı, sonuncu. Başqa nə dağılıb burada? Burada nə var ki? Hə, pisə, başa düşdüm. Mağaza, dükkan saxlayanla danış. Yaxşı. Hə, indi amıqla danışmaq lazımdır. Salam, mülək. Salam, əfəndim. İnana bilmirəm ki, biz görüşdük. Nə danışıq? Dala, normal nə danış. Əksandı, nə? Bizim qapıda bir dənə xəstə toyuq var idi, o da bir səs çıxardı. Hə, faydalı bir şey eləyə bilər, verə bilərsən mənə. Qırıl burdan. Hə, yaxşı, təşəkkürlər. Eləyə biləcəyim, ən azıdır bu. Bu nədir, muma versən mənə. Qırıl burdan, istəmirəm. Dayan. Sat geçsin. Bunu da sat geçsin. Bu biraz papaq qalsın, maraqlıdır papaq. Bu nədirsə, o, bənim şey şərif. Bu qızıl şey, bu qalsın. Bu mənə lazım deyil. Bu nədir? Bunu da sat geçsin. 13, 9-cu səviyyə. 14, aşağı çıxır, 13. Məncə bəsdir. Bunu da sat geçsin. Mən öyə şeylər saxlayacaq ancaq. 9.50 belə pis yaşamırıq ha. Götür, bunu bizə verdi. Aha. Yaxşı, ok, dayan. Roblar, ay bələ. Ədi, yaxşı, dana. Yüce onsuz da onu satmışam, mənə lazım da deyil o. Dən, qız, burada... Bu nədir? Əfsanəvi. I'd say that looks as if it was made for. Oh. Yox. O deyil. O. Oh. O, oh, qəşək görünür bu. Bunu aça bilmirəm, bunu da aça bilmirəm. Bunu geyin yox. That looks as if it was made for you. Bu Quidditch paltarıdır da, bunu neyirəm ki mən? Bu nədir? Kilt hero. Oh, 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 oh. Oh, yox. Bu nədir? Quidditch paltarı. Mən bu Quidditch paltarını neyirəm ki? Bunu göstər görüm. Burası nəsə nitodur. I'd say that looks as if it was made for you. Aha, açki. 375-ə yaxşı götür. You won't be disappointed. That's a Gladrax promise. Burada heyv məsələn robu çıxardıb baxmaq olmur altda, nəysə. Gəlin bunu burdan, bunu götürdük, burdan nəyisə sataq yenə. Məsəlçün stylish school. Bu qoy qalsın. Çıx burdan. I suspect you have a sharp eye for facts. I'd say we've earned a butterbeer or two, wouldn't you? Aa, məncə bir pivə qazandıq, ayə. İstəmsən çək. I'd say that I agree with you. Perfect. Səninlə razıyam. Qəşək. 3 süpürgə mağazası oradadır. Fisə da dedim bura qayıdacaq biz. Qəmən çay içim dənə. Bunu basanda deməli gir. A, yox, birbaşa buranı açar. Neyse, okey. Bu daha yaxşıdır, daha sürətlidir. Gəlin bu maskadan önce bezdim mən. 21.7. Bu daha çoxdur. Bunu qoy geyinsin. Bu bir. Papaq xoşuma gəlmədi. 7-9. Bir dən normalli papaq alaq ama bəlkə. Ya da yox, qoydursan həlik. Sonra belə. Belə tam dəxlisiz şeylər geyinirik də yəni. Çubuqları sonra dəyişə bilərəm, hə? Yaxşı. Çubuğun tutacağını dəyişə bilərəm. Getdi, getdi PV işməyə. Haradadır bu, amıq? Haradasan? Gəl. Sebastian, tez-tez get, nə olar? Belə öl-ölə yox. You might even meet Serona, the owner. She's a good one to know. Nəsə, Serona yaxşı zor qadındır deyir. Məncə də zor qadındır, ya tanış olmuşam gedib. Bir kəlmə söz demədi də mən girəndə.
Nəsə baş verəcək ilə. Baba, nəsə amıq var orada. Təbii ki, kimdən kömək istəmədən getməliyə o. You said you could get to the child when they came to Hogsmeade. Sən demişdin, o Hogsmeade-ə gələndə uşağa çatarsan. Sadəcə fikir dağıtmalıydın. Mən sənə fikir dağıtma verdim. Mən sadəcə baxdım ki, sənin fikir dağıtmağını tələbə qarşısına aldı. O uşaq kimdir? Sən mənə nə deyirmişsin? Bilməli olan odur ki, o uşağı götürə bilmirsən sən. Sən mənə dəyərin yoxdur. Getdik. Gördülər bizi. Did they see us? Onlar bizi gördülər. Məncə yox. O goblin nə arardı ki, Victor Rockwood'la bir yerdə? Ron Rockwood'la bir yerdə işləyir. Goblin Daily Prophet'dəki goblin. Mən bilirəm onu ardasa görmüşəm. Aha, biz axtarlıq. Getdik. Girək təzili kafenin içinə. It's a treat to see you, Lodgok. I shall let you know if I hear anything. Lodgok, sən görmək zordur. You be well. Sağ olun, Sirona. Hay, bləy! İndi başa düşdüm kimdən bu. Fu! Fu! Uşaqlar, oyunun ilk trans qəhrəmanı, Sirona. Oh, there's a face I haven't seen before. It's my first time here. Welcome. İlk dəfədir buradayım, deyir, sən görməmişəm. Salam. Onda pivələr məndən. Heard about the attack. I shall be looking in on the other shop. Eşitmişdim hücum haqqında. Nəmlə. Yaxşı ki, zərər görmədən gəlmisiniz. Is that right? Well done. Aa, tək əllə deyir trolu öldürdük. Ha, təşəkkürlər pivə üçün. Ha, şadam. Mən deyərdim ki, troll. Hogsmeade-də. That's never happened before. Belə bir şey çox olmayıb. Something's not right. Nəsə düzgün deyil. We usually have to deal with. Hoppa. How timely. Ay bilə, tam vaxtında. Nəsə trans bizim arxamıza çıxdı. Your clientele's not what it used to be, Serona. Not to worry, Victor. Once the two the caliber of my clientele. I wouldn't do that if I were you. Eləməzdim sən yerimdə olsaydın, Trofilius. Sakitə. Teatr show göstərməyə ehtiyac yoxdur. Mənə bir dənə o lazımdır. Necə seriyoz bir dənə babun. Həm dostlarım yağlı pivə içir. Deyəsən məni eşitmədin sən. I said. Mən dedim, mənim dostum məşğuldur. One would think you all had enough bloodshed for one day. Məncə bu günlük qan çox töküldü. Come the Ovenus. Gəl, Theophilus. The three broomsticks isn't what it used to be. Əvvəlki kimi deyil üç süpürgə. Qalyonlarımızı başqa yerə aparaq. Aa, yağlı pivə ömrünə qədər ömrün sonuna qədər içə bilməzsən. Nə, yox, trans qeyrətli trans çıxdı. Bizə kömək elədi, bizim arxamıza durdu. Aa, çox pis bir rəqibin olar indi sən, düşmənin. Arxana bax. Rockwood və Harlow nəsə danışdı da görmədim. Sağ ol səni. Trolls, Ranrock və Rockwood. Sən hər şeyi danışacam. Amma sonra yaxşı olar ki. Orada şüşə görürəm, onu keçməmişəm. Orada deyəsən giriş yoxdur. Qaranlıq oldu, gecə oldu. Hər gecəsi qaralır. Görürsünüz, o tərəfdədir. O tərəfdə də sandıq görürəm, gözün görürəm. Buranı açmamışam. Lumos. Ooo, bu harada la? Deyəm, buranın arxası olacaq yəqin ki. Does it get any more cozy? Gel, test. Riskliydi ama kazandık. Peşman değilim. Riskliydi. Demeli başka nesi kaldı? Böyle bakanda yok. Yani bir de bura kaydacık ne baksa. Sebastian'la danışmak. Gel danışaq. Gel Sebastian. Hadi getmə, qo danışaq. Hə. Certainly glad Serona was there.
Şu adam kesiyor onu oradaydı. O demişti ki... Ben demiştim o yakışıklı. Sen bana sadece diyorum Victor Rookwood niye sen arkanda düşüyorum ama sonra. Şimdi malıyık kalıya. Profesör Weasley yayın keştirmek istiyor. Trolla sözüm hakkında. Tak işte cezalanmamış gedek kaydaq. Sen öz evine gitmelisin gece için. Xeritaya bas bura. Hogwarts'ı bura bas. Sen yaxşı. Hogwarts'ı seç. Seçtim. Mənim otağım anı, common room anı. Haradadır common room? Mən haradan bildim common room haradadır. Gel bura yaxşı. Aha gördüm. Şu Gryffindor'un otağı. Getdik. Teleport oldum yoksa piyada getdim mi? Çok maraqlıdır. Ha, şu. Prosto teleport olduk. Tamamlandı. Hogsmeade hoş gelmişsin. 260, 10. seviye olduk. Qəşək. Bu nədir? Bu bizimdir. Salamünaleyküm. Bizim imiş yəqin ki. Nə bizim kravatın qabağındadır. Nəysə dostlar, bu bölümü burada bitirirəm. Ekranda gördüyünüz artıq Bakılı sehirbaz deyil də. Mənə mail gəldi. Post gəldi mənə, gözü görmə. Bu kimdir? Ha, Fig. Gəl mənlə görüş. Gringotts'da tapdığımız bağlı yerdə nəsə tapdım. Gringot haraydı? Gringot bank deyildi. Bankda nəsə tapıb? Ha? Neyse, bu bizim poç kutumuz idi. Neyse, artık növbəti bölümdən davam edirik. Həm sujet xəttinə, həm yan bölümlərə. Bu bölümdə Hogsmeade-də fırlandıq. Yadı nə idi? Yadımdan çıxdı. 10 saniyə, 30 saniyə keçdi üstündən. Bir dənə trolu məhv elədik, sonra qayıtdıq gəldi orada falan. Məlum oldu ki, bizim super gözümüz var. Və heç bir şey, zırtı pırtı belə fırtı davam edirik növbəti bölümdə maceralara. Xatırladım ki, oyun seriyasının sponsoru multistore.az. Deyəcəksiniz o nədir? Online mağazadır. Online oyunlar ala bilirsiniz, online servislər ala bilirsiniz və daha nələr. Multistore.az link var videonun təsvir hissəsində. Sağ olun, növbəti videolarda görüşənədək.